Hər vaxtınız xeyirli olsun. Studiyada mən Samir Şirinbəyzadə. Günün xəbərlərini diqqətinizə çatdırırıq. Əf komissiyası yenidən toplanıb. Bu barədə komissiyanın üzvü Əli Mərdan Nuriyev məlumat verir. Prezident seçkilərinə görə iclaslarından fasilə verən Əf məsələləri komissiyası yenidən fəaliyyətə başlayır. Komissiya üzvü Əli Məmməd Nuriyevin verdiyi məlumata görə yaxın günlərdə növbəti iclas keçiriləcək. İclasda daxil olan müraciətlərə baxılması prosesi davam etdiriləcək. Xatırladaq ki, Prezident yanında Əf məsələsi komissiyasının gözlənilən Əf sərəncamı üçün ilk iclas bu ilin yanvar ayının 30-da keçirilib. Qeyd eləyək ki, müraciətlərə tam baxıldıqdan sonra müvafiq siyahı Azərbaycan Prezidenti İlham Əliyevə təqdim ediləcək. Hüquq müdafiəçisi Talih Xasməmmədov Göyçədə saxlanılıb. Onu polisə müqavimət göstərməkdə ittiham edirlər. Hüquq müdafiəçisinə Cinayət Məcəlləsinin 315.2 maddəsi ilə cinayət işi açılır. Bunu hüquq müdafiəçisi Oqtay Gülalıyev deyir. Siyasi məhbusları müdafiə mərkəzinin üzvü hüquq müdafiəçisi Talih Xasməmmədov aprelin 19-da səhər saatlarında saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 315.2 maddəsi hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə ilə cinayət işi açılıb. Oqtay Gülalıyev bildirib ki, Talih Xasməmmədov Göyçay rayon polis şöbəsi tərəfindən saxlanılıb. Onun dediklərinə görə polislər özlərinə xəsarət yetirərək paqonlarını cırıblar. Talih Xasməmmədova şöbədə fiziki zor tətbiq edərək bu hərəkətin onun tərəfindən olduğuna dair ifadə almağa çalışırlar. Bakıda yaşayış binasında yağın baş verib. Xəsarət alanların olmadığı bildirilir. Bakıda yaşayış binası yanıb. Şahidlərin dediyi məlumata görə hadisə paytaxtın Hüseyin Cavid prospekti 186 ünvanında qeydə alınıb. Həmin ünvanda yerləşən yaşayış binasının ikinci mərtəbəsindəki mənzillərdən birində meydana gələn yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb edilib. Nəhayət o an gəlib çatıb. Qarabağ döyüşlərində halaq olanların sığorta pulu veriləcək. Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olan və hərbi əməliyyatlarla əlaqədar itkin düşdüyünə görə ölmüş elan edilən hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı fərman imzalayıb. Aprelin 19-da imzalanan fərman 1997-ci il avqustun 2-sinə dək olan dövrü əhatə edir. Beləliklə, bu fərmanla müəyyənləşdirilmiş qaydada 11 min manat məbləğində birdəfəlik ödəmə veriləcək. Birdəfəlik ödəməni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həyata keçirəcək. Studiyada sizinlə mən Sami Şirinbəzadə idi. Növbəti görüşlərə dək.